xüsusi olaraq sizə təşəkkür bildirmək istəyirəm ki, siz bu verilişə daima bizim milli dini kadrlarımızı dəvət edirsiniz və mən də qeyd etmək istəyirəm ki, öz sosial şəbəkə hesablarımda baxdıqda görürəm ki, artıq xalqımız dini həqiqətlərin çatdırılmasında milli kadrlarımıza nə qədər böyük ehtiyac olduğunu bilir və dəyərləndirir və əlbəttə ki, bu kadrların hazırlanmasında, yetişməsində Dini Qurumları İşi Dövlət Komitəsinin tabeliyində fəaliyyət göstərən Azərbaycan İlahiyyat İnstitutu və Bakı İlahiyyat Kollecinin rolu böyük və misilsizdir. Çünki bu təhsil ocaqları tələbələrə dini biliklər verməklə yanaşı, onları yad təhsillərdən uzaq, öz xalqına, vətəninə bağlı bir mütəxəssis kimi yetişdirir. Həmçinin də sizin də bu verilişə Azərbaycan İlahiyyat İnstitutu və Bakı İlahiyyat Kollecinin müəllimlərini, tələbələrini dəvət etməyiniz də xalq tərəfindən yüksək təqdir olunur, qiymətləndirilir. Təşəkkür edirəm, minnətdaram bu xoş sözlərə görə. Mən hər zaman söyləyirdim, qalib sərkərdəmiz Müzəffər Ali Baş Komandanımız İlham Əliyev cənablarının sərəncamı ilə Dini Komitənin tabeliyində Azərbaycan İlahiyyat İnstitutu ərsəyə gəldikdə ilk mənim müsahibəm çoxlu xəbər saytlarında getmişdir ki, Azərbaycanın dini mühitinə yeni nəfəs gələcək və bu dini mühitdən istifadə edərək Azərbaycanın dini mühitini zəbt edən xurafatçılardan və dinin gətirdiyi qaydaları deyil, öz qaydalarını cəmiyyətə aşılayan dinçilərdən qurtuluş mümkün olacaq. Bugün də maşallah, bax belə nurlu əziz dinləyicilərimiz, Azərbaycan İlahiyyat İnstitutunun tələbəsi, gənc, nurlu, istedadlı və savadlı, mən indəndən ona ilahiyyatçı da deyə bilərəm, ilahiyyatçı Turqut Alışovun çıxışını dinləyirsiniz. Nə qədər Azərbaycanın milli, dövlət maraqlarına yönəlik çıxışı həqiqətən də təqdir olunasıdır. Turqut, təşəkkür edirəm xoş sözlərə görə. Allah razı olsun.